Xalq artisti Rafael Dadaşov vəfat edir. Bununla bağlı ölkə az olaraq Azərbaycan Mədəniyyət Nazirliyi ilə əlaqə saxladıq. Suallarımızı cavablandıran Nazirliyin İnformasiya və İctimaiyyətlə Əlaqələr Şöbəsinin müdiri İntiqam Hümbətov bu xəbərə çox kədərləndiyini bildirib. Xalq artisti bir neçə saat bundan əvvəl uzun sürən xəstəlikdən vəfat edib. Azərbaycan incəsənəti üçün bu çox ağır itkidir. Hələ ki, Rafael Dadaşov haqqında nekroloq hazırlanır. Bundan sonra onun dəqiq dəfin yeri və vida mərasiminin keçiriləcəyi yer məlum olacaq, deyə o vurğulayıb. Qeyd edək ki, xalq artisti Rafael Dadaşov 4 yanvar 1946-cı ildə Naxçıvanda doğulub.